41-ci sualdan davam edirik. 41-ci sualda bizə deyir ki, 11 dənə eyni növ narıncı stəkan, 4 dənə isə eyni növ mavi stəkan mövcuddur. Və stəkanların aralarındakı məsafə haqqında bizə deyir ki, narıncı stəkanların, hər iki narıncı stəkanın arasındakı məsafə 0,8 sm, hər iki mavi stəkan arasındakı məsafə isə 1,9 sm-dir. Yəni üst kənarlara, o ağız hissə ki deyirik, həmin hissələr arasındakı məsafə haqqında danışır bu formada. Və onların ümumi hündürlüklərinin isə yekunda eyni hündürlüyə bərabər olduğunu görürük. Yəni 11 dənə narıncı stəkanın və 4 dənə mavi stəkanın hamısının üst-üstə qoyduqda, hər ikisini üstə qoyduqda, hər ikisi x qədər hündürlüyə bərabər olmuş olur. Onda belə götürürük. Narıncı stəkanlardan bir dənə narıncı stəkanı götürək. Biz bilirik ki, aralıqlar mövzusundan öyrəndiyimiz kimi 11 dənə stəkan varsa, onda deməli 10 dənə aralıq var. Yəni hər iki arasında 10 aralıq var cəmi. Və bu 10 dənə aralığın hər birinin arasının 0,8 olduğunu biz bilirik. Yəni onu vururuq 0,8-ə. Bu onun ümumi hündürlüyünü bizə göstərir. Və eyni formada 4 dənə bizdə mavi stəkan varsa, bu mavi stəkanlardan bir dənəsini qeyd edirik. Və biz bilirik ki, 4 dənə stəkan arasında 3 dənə aralıq var. Onda 3-ü vururuq 1,9-a. Və deməli, narıncı üstə gələk 10 vuraq 0,8, yəni bir dənə narıncı stəkan və 10 dənə aralıq. Bu hündürlük bərabərdir bir dənə mavi və 3 dənə aralığın hər birinin arasındakı qiymətin hasilinə. İndi biz burada hesabladıqda n üstə gələk 8 bərabərdir n üstə gələk 5,7-yə. Və m minus n bərabərdir 8 çıxaq 5,7. Deməli, hər bir mavi və narıncı stəkanlar aralığı nəyə bərabərdir? 2,3-ə. Bizə isə onların hündürlüyündən neçə santimetr? Bir mavi stəkanı, bir narıncı stəkandan arasındakı hündürlük fərqini soruşur. Bu da bizə verir 2,3. Yəni, mavi stəkanla narıncı stəkan arasındakı hündürlük fərqi 2,3 santimetr olmuş olur. O da B variantında görünür. 42-ci sualda isə yoldaşlar ən rahat üsul variantlarla işləməkdir. Belə götürək. Tutaq ki, desək ki, A variantı düzgündür. A variantı əgər düz olsa, deyir ki, qızılı udub A komandası. Yəni burada bu A doğrudur, bunlar yanlışdır. Əgər burada hər bir müşahidəçi bir düzgün cavab veribsə, burada qızılı A udubsa, deməli gümüş hissəsində A yanlışdır. Və belə olan halda burada əgər biz, baxın, sütun üzrə baxanda üçüncü müşahidəçinin qızıl haqqında yanlış məlumat verdiyini görürük. Gümüş haqqında da yanlış məlumat verib. Demək ki, tək doğrusu bürünc olmuş olur. Və buna uyğun olaraq ikinci müşahidəçi də demək ki, bürüncü düzgün tapıb, C variantını yanlış tapıbdır. Yəni biz burada A ilə D-nin doğruluğunu tapmış oluruq, amma gümüşü kimin aldığını dəqiq söyləmək mümkün olmur. Yəni burada C-də ola bilər, B-də ola bilər. Demək ki, A variantı bizim doğru variantımız deyil. Sonra bunu silək. Deməli, A variantı bizdə doğru variant deyil. Yoxlayaq B variantına. B variantında da biz desək ki, B-ni düzgün tapıblar. Yəni B qızıldır. B əgər qızıldırsa, demək ki, bu düzgündür. Onda ikinci müşahidəçinin verdiyi digər məlumatları yalan götürürük. Digər məlumatlar yalansa, onda birinci müşahidəçinin üçüncünün də qızıl haqqında söylədikləri məlumatların yalan olduğunu görmüş oluruq. Və belə olan halda biz üçüncü müşahidəçiyə fikir versək. İkinci müşahidəçi bürüncün D olduğunu deyir, amma D komandası deyil. Çünki orada əgər düzgün olan cümlə sadəcə B haqqında olan məlumatısa, demək ki, D birinci götürməyibdir. Demək ki, həmin o D aşağıda da biz üstünə xətt çəkirik ki, bu yanlışdır. Demək ki, üçüncü müşahidəçinin tək düzgün tapdığı gümüşün A-nın almasıdır. Və onda belə olan halda gümüş B-yə getmir. Burada bunu da tapmış oluruq. Deməli, qızılı A, gümüşü A götürmüş olur. Qızılı B, gümüşü A götürmüş olur. Və birinci müşahidəçi də bürüncü C-nin tapdığını demiş olur. Yəni, doğru olan forma belə olmuş olur. O da mən elə B variantını yoxladıqda görürəm ki, B variantında əgər birinci B-dirsə, qızılı götürən B-dirsə, yəni biz burada baxın bu variantı yoxlamaqla bu nəticəyə gəldik. Tapdıq ki, hətta bir daha deyərəm bu hissəni sizin üçün.
Deməli, birinci dedik ki, qızılı B götürüb. Qızılı B götürübsə, avtomatik onun qabağında olan digər variantları biz qaraladıq. Eyni şəkildə digər sütunun aşağı və yuxarı hissəsində olan hissələri də qaradıq. Və bunu qaraladıqdan sonra B əgər qızılı götürübdürsə, B-nin gümüş götürməsi məlumatının da yalan olduğunu görmüş olduq və biz buradan avtomatik tapdıq ki, bürüncü kim götürüb birinci müşahidəçinin söyləməyinə uyğun olaraq C götürmüş olur. Eyni şəkildə biz üçüncü müşahidəçinin də qarşısına baxdıqda ki, baxın ikinci müşahidəçi yalandır. Burada üçüncü müşahidəçi də yalan demiş olur. Deməli biz avtomatik elə C variantının doğru olduğunu buradan çıxarmış oluruq. B, A, C-nin, yəni bu formada düzgün olduğunu görmüş oluruq. Eyni formada biz digər variantları da yoxlaya bilərik. Amma biz diqqətli baxdıqda elə B-ni yoxlayan zaman düzgün variantı birbaşa C kimi çıxartdıq. C variantına gəlib yoxlamağa ehtiyac qalmadı. D variantını da zaten yoxladıqda yenə məlumatların üst-üstə düşmədiyini, hardasa uyğunsuzluq olduğunu görmüş olacağıq. 23-cü sualdan davam edirik. Bu sualda bizə deyir ki, Nərgiz 4 dənə ədədi toplayır. 4 dənə ədədi toplayarkən səhvən x-inin sonuna bir dənə sıfırı əlavə artıq yazır. Və buna uyğun olaraq ən son nəticədə o bu qədər vahid fərqinin çox olduğunu görür. Ümumiyyətcə, ümumi qaydanı əvvəl xatırlayaq. Biz misal üçün hər hansısa bir qiymət, tutaq ki 3-dür. Bunun sonuna səhvən biz 0 yazsaq o neyniyir? Olur 30. 3 idi, oldu 30. Yəni 10 dəfə biz onu artırsaq, 3 oldu 30 və biz onun nə qədər, neçə pay artdığını görsək, tapırıq ki, onun 9 pay artdığını görmüş oluruq. Yəni 9x qədər artmış olur. Yəni ədədi özü əvvəlcə 3 idi. Əvvəlcə 3 idi. Biz onu 10-a vurduqda, 10 dəfə artanda o 30 gəlib olmuş oldu. Və özünün neçə misli qədər artmış oldu? 9 misli qədər üstünə əlavə olunmuş oldu. Yəni bu üçünün üzərinə mən 9 dənə də 3 əlavə etdikdə, yəni bir dənə bu özü burada, bir də 9 dənə də özündən əlavə eləyəndə o 10 dəfə artmış olur, olur 30. İndi buna uyğun olaraq biz burada bu qiyməti, yəni bu qədər vahid fərqi çox olursa əgər, biz bunu 9-a böldükdə nəticədə deyir ki, bu qədər vahid fərqi artıq olmuş oldu. Ona görə biz bunu 9-a bölürük ki, görək ümumi nə qədər artmış olur. Yəni bu formada neçə dənə həmin qədər artmış olubdu. Deməli, biz bu qiyməti 328.230-u bölsək 9-a 36.470 qədər artmış olduğunu görürük. Yəni bizim buradakı bu bir dənə x-imiz, bu yəni 3-ün yerində uyğun olaraq bu qədər olmuş olur. Yəni bu qədər artım vermiş olmalıdır bizə. Bu qədər artımı da biz variantları yoxladıqda ki, hansı variantda biz ikisinə həmin şeyi tətbiq etdikdə belə alınır, variantlarla yoxlayırıq buradan o tərəfə. Yəni bu 4 dənənin kombinasiyasını 2-2 qruplaşdırsaq çox çıxır. Biz ona görə variantlarla yoxlayırıq. A variantında bizə deyir birinci və üçüncü qiymətlər. Birinci və üçüncü qiymətlər, yəni bu qiymətlə bu qiymətin arxasına deyir ki, biz sıfırı artırsaq əgər, daha doğrusu sıfırı artırmadan biz birbaşa 9 çünki böldükdə, yəni bu ikisinin cəmi bizə əgər bunu verirsə, demək ki, o qiymətlərin sonuna biz 0 artıranda həmin qədər fərq yaradıbdır. Onda 32.500-ün üzərinə əlavə etsək 23.400-ü, bu verir bizə deməli 55.900 və baxdıqda bu bundan fərqlidir. Demək ki, variantımız bu deyil. B variantında birinci və ikincini, yəni 32.500 ilə 13.070-i topladıqda bu qiymətin alındığını deyir. Ancaq bu ikisinin cəmi də bizə 45.570 verir. Yəni bu da yanlışdır. C variantını yoxladıqda üçüncü və dördüncünü deyir. Üçüncü 23.400-dür və bunun üzərinə deyir əlavə etdikdə 5306-nı. Bunların cəmi də müxtəlifdir, yəni yenə bu qiymətə bərabərdir. Ancaq D variantında biz 13.000 ikinci və üçüncünü, yəni 13.070 ilə 23.400-ün cəmini baxdıqda 36.000
470'e bərabər olduğunu görürük. Və gerçəkdən də artıq biz bu cəmi tapdıqda, biz bu variantlara tətbiq etdikdə, arxalarının sonlarını 0 artırdıqda, həqiqətən də bu qədər vahid fərqi yarandığını görürük. Ya da birbaşa elə siz variantları bir-bir yoxlamaqla bir qədər vaxtınız artıq getməklə yoxlaya da bilərsiniz. Amma rahat formada, bu formada da əgər bu hissənin məntiqini ədədi 10 dəfə artırdıqda o özünün neçə misli qədər artır. Bunun məntiqini əgər dərk edib başa düşürsünüzsə, artıq həmin qaydanı digər hissələrdə də tətbiq edə bilərsiniz ya da birbaşa variantları yoxlamaqla da bu sualın cavabını çıxarmaq olardı rahat bir formada. 44-cü sualdan davam edirik. Bizə deyir ki, Yusif, İlyas, Salih, Yunis, İbrahim, Emin, Rəşad və Vüqar adlı 8 dost oteldə 4 nəfərlik 2 fərqli otaqda qalacaqlar. Bizə deyir ki, İlyas və İbrahim eyni otaqda qalmaq istəmirlər. Deməli, biz 2 dənə ayrı otaqda onları nəzərdə tutaq. İlyas və İbrahim. Bunlar hər ikisi ayrı-ayrı otaqlardadırlar mütləq şəkildə. Salih ilə Emin eyni otaqda qalmaq istəyirlər. Ancaq Salih ilə Eminin harada qalacağını hələ bilmirik. Yəni Salih, Emin bunları belə cütləş formasında yazaq. Biri hardadırsa, digəri də mütləq orada olacaq. Yusif və Yunis ilə eyni otaqda qalmaq istəyir, amma Vüqar ilə eyni otaqda qalmaq istəmir. Deməli, Yusif özü ilə Yunisi götürmək istəyir. Fərqi yoxdur. O otaqda da ola bilər, bu otaqda da yenə bunları belə yazırıq. Yusif Yunisi özü ilə götürür. Amma Vüqarın eyni otaqda qalmaq istəmir. Rəşad haqqında da heç bir məlumat vermir. Deməli, Vüqar və Rəşadı da burada yazaq. Deməli, biz nə bildik? İlyasla İbrahim hökmən ayrı otaqlardadırlar. Əgər Salih və Emin İlyasın yanında qalırsa, artıq demək ki, Yusif, Yunis İbrahimlə eyni otaqda qalacaqlar. Yəni əgər burada bu ikisi qalırsa, onda bu ikisi burada qalmayacaq. Bu ikisi digər otaqda qalacaqlar. Yəni çarpaz şəkildə. Belə olan halda da əgər Yusif bu otaqdadırsa, onda burada Vüqar yox, Rəşad ancaq qala bilər. Rəşad, deməli, Yusif hardadırsa, Vüqar orada olmayacaq. Deməli, əgər Yusif burada yoxdursa, Vüqar burada ola bilər. Rəşad isə keçəcək digər otağa. Yox, əgər əksinə Yusiflə Yunis bu otaqda, yəni İlyasla eyni otaqdan söhbət gedir. Yəni otaqları belə götürək. İlyasın olduğu otaq, İbrahimin olduğu otaq. Əgər İlyasın olduğu otaqda Salih və Emin də gəlirsə o otağa, onda bu zaman 3 nəfər deməli burada tamamlanmış olur. Və burada Yusif olmadığına görə Vüqar gəlib burada qala bilər. Yox, əgər əksinə İlyasın yanına Yusif və Yunis gəlirsə, bu zaman Salih ilə Emin ikisi bir qalmalı olduqlarına görə keçir onlar İbrahimin olduğu otağa və Yusifin olmadığı otaq hansı otaqdırsa Vüqar da o otağa keçmiş olur və artıq qalan yerə də Rəşad gedir. Rəşadla bağlı çünki bizə bir hökm verməyibdir. Belə olan halda biz görürük ki, Vüqarla Rəşad ehtimallara uyğun olaraq ya biri İlyasla bir otaqdadır, digər hökmən İbrahimin yanına getmiş olur. Yox, əgər Vüqar İbrahim olan otaqdadsa, bu zaman Rəşad hökmən digər otağa getmiş olur. Çünki hər otaq 4 nəfərlikdir və 3 nəfər tamamlandıqda 4-cü Vüqar bir otağa getdikdə onunla eyni otaqda Rəşad üçün yer qalmış olmur. Demək ki, burada hökmlər belədir ki, Vüqar və Rəşad eyni otaqda qalır hökmü mütləq şəkildə səhvdir. Onlar mütləq halda ayrı otaqlarda qalmalıdırlar.